Salam Fuat müəllim. Fuat müəllim, sizdən xahiş edirik. Siz özünüzü Azərbaycan Milli Məclisinə deputat namizəd edəsiniz. Siz bu neçə illər ərzində təqaza elədiniz ki, Moskvada olaraq, yüz dəfələrə təqaza elədiniz ki, Azərbaycan millətinin haqqında düşünən insansınız. Siz millət uğrunda neçə dəfə sizə quracaq elərlər həyatınızı. Hər şeyi itirdiniz. Serevni bu sizi qorxutmadı. Sizin soğuk hər şey edirik. Namizətliyinizi irəli sürün. Deputatlı Azərbaycan. Siz kimi insanlar millət haqqında düşünəcək. Ümid varam. Cibini yox. Millətin gününü düşünəcəkdir. Uğurlar arzu edirəm. Salamat qalın.